Son günler bu kadınlarımız, daha doğrusu da show business'te olan kadınlarımız, ay hara açırsan baxırsan ancaq bunların güley-güzarı, tələbləri, arzuları, biri ev istəyir, biri ad istəyir, biri nə bilim torpaq, biri nə bilim nə, ancaq yaxşı yaşamaq üçün, yaxşı dolanmaq üçün, nə bilim əyləncəli həyat yaşamaq üçün ancaq tələb edirlər də, tələb, tələb, tələb. Özü elə adamlardır ki, çoxsunu da əslində mən yaxından tanıyıram, münasibətim var, həmişə toylara gedib, həmişə toylardan yaxşı pul qazanıblar, yaxşı pulları olub, qızılları olub, gümüşləri olub, brilyantları olub. Amma belə çıxır ki, onların hal-hazırda heç neyləri yoxdur. Yəni, guya bunlar evsizdir, eşiksizdir, mülkləri yoxdur, evləri yoxdur. Ağlaya-ağlaya belə o timsah gözyaşlarını tökə-tökə hər gündə deyirlər ki, bizim evimiz yoxdur. Mən düşünürəm ki, mən özü də belə deyir. Biz sənətdə çox böyük işlər görmüşük. Çox böyük. Siz nə böyük işlər görmüşsünüz? Neynəmsiniz? Toyda oxumusunuz? Özünüzə pul qazanmışsınız da. Neynəmsiniz? Hansı böyük işlər görmüşsünüz? Bəlkə hansısa opera və balet teatrında səhnəsində, hansısa operada, əsərdə oynamışsınız, eləmişsiniz, bir dəyərli bir əsərdə ifanız olub, heç nəyiniz olmayıb. O ev deyən, o show biznesdə olan bəzi qadınlarımız var. Bəzən onların özlərinə də demişəm, deyirəm, sərçədir, qaranquşdur, o köçəri quşlar var. Afrikadan köçüb gəlirlər Azərbaycana. Bilirlər ki, 3 gün burada olacaq, 3 ay burada olacaqlar. Tez özlərinə yuva qururlar, balalarını yerləşdirirlər ora. Bu show biznesdə olan bəzi qadınlarımız, xanımlarımız. Niyə? Bax, dünyaya evlad gətirmişsiniz, böyütmüşsünüz, nəvələriniz, nəticələriniz. Azından bir qaranquş kimi, sərçə kimi də olardınız da. Özünüzə bir balaca bir yuva qurardınız. Sizin görüşdüyünüz o kişilər var ha. Sizə cavanlıqda pul xərcləyən kişilər var ha. Valla, onların bir siyasını tərtib etsək, Bakıdan deyərdim ki, Bombeyə qədər gedib çatar. Belə Bombey dediyim biraz indi qəribə gələcək də. Bəziləri deyəcək ki, Sara Səfura bu nədir? Bombeyin adını çəkdi. Təkcə siz elə Azərbaycan kişilərlə görüşməmsiniz ki, qeyri millətlərlə də görüşmüsünüz. Bunu mən demirəm, sizin həmkarlarınız deyir. Artıq yaşınız da bəllidir. Bəlli yaşınız var. O kişiləri biz demirik. O kişiləri sizin öz həmkarlarınız deyir, öz yaşlılarınız deyir, sizin devirdə yaşamış qadınlar, kişilər deyir. Hansı ki onlar da sənətdədir. Deyir, məsələn, filan müğənninin görüşdüyü kişilər, yatağa girdiyi kişilər, nə bilim, intim münasibətdə olduğu kişilərin siyasını tutsaq, Bombeyə də gedər, hələ bir, nə bilim, Berlinə, Tokyo'ya da gedib çatar. Azından utanın da, azından utanın, azından ona görə utanın ki, bu yaşa qədər özü üçün heç nə etməmsiniz, indi də timsah gözyaşı tökürsünüz.